şəhərində, 23 saylı məktəbdə. Sonradan öyrəndim ki, Sumqayıtda demək bütün məktəblərdə, demək olar ki, 90% məktəblərdə bu proses gedir. Müəllimlərdən və birinci sinifdən tutmuş ta 11-ci sinifə kimi bütün şagirdlərdən pul yığılır. Məktəbi təmir etmək adı ilə, məktəbin nə bilim hansısa, harasınsa düzəltmək adı ilə, yəni üzr istəyirəm ifadəmə görə, həyasızcasına körpə uşaqlardan 7 yaşında tutmuş, 16 yaşlı uşaqlara kimi, 15 yaşlı uşaqlara kimi şagirdlərdən pullar yığılır, müəllimləri sıxırlar, müəllimlərdən pullar yığılır. Sumqayıt şəhərinin icra hakimiyyətinin əmri göstərilir. Məktəb direktoru tərəfindən deyilir ki, Sumqayıt şəhər icra hakimiyyətinin əmridir, verilməlidir. Yəni belə mən anlamıram bu nədir, harada belə bir, hansı dövlətdə belə bir şey var. Bunlar, kim bunlara bu qədər qanunsuzluğa icazə verir? Bu nədir? Bu nə dərəbəylikdir? Bu pul nəyə görə bu təhsil nazirliyi var, dövlət var? Bəs hanı bu haqq, ədalət, hanı bu körpə uşağa indidən rüşvət öyrətməyimi olar? Nə dərəcədə düzdür? Xahiş edirəm, tədbir görün. Yəni, mənim barəmdə nə lazımsa yenə də mən yaza bilərəm. Məktəbdə uşaqlara deyirlər ki, bütün Sumqayıt məktəblərində demək olar ki, Sumqayıt icra hakimiyyəti Sumqayıt binalarının podyezini təmir eləməlidir. Hesabında pul yoxdur. Ona görə də əmr verib ki, bilmirəm nə verib, Sumqayıtda uşaqlardan, körpə uşaqlardan, şagirdlərdən pul yığılsın. Belə qanunsuzluq olar, belə şərəfsizlik olar. Thank you.